Salam değerli futbol severler. Bizi Avrokuboklarda təmsil edəcək komandaların adına demək olar ki, aydınlıq gəlib. Çempionatımız sona çatmaq üzrədir. Azərbaycan çempionatının hələ ki lideri Qarabağ komandasıdır. Görünən odur ki, sona qədər Qarabağ komandası liderliyini qoruyub saxlayacaq. Ən yaxın izləyicisi sabahla kifayət qədər xal fərqi var ki, son turlarda bu xal fərqini qoruyub saxlaya bilsə, Qarabağ komandası Azərbaycanı Çempionlar Liqasının təsnifat mərhələsində təmsil edəcək. Avroliqaya Azərbaycandan klub getmir, lakin Qarabağ komandası Çempionlar Liqasının təsnifat mərhələlərində hər hansı birində məğlub olarsa, Avroliqanın təsnifat mərhələsinə və yaxud Avroliqanın qrup mərhələsinə düşə bilər. Digər 3 klubumuz Sabah, Neftçi və Qəbələ komandaları isə bizi Konferans Liqasında təmsil edəcək. Sizcə hansı komandamız Avrokubok oyunlarında daha uğurlu çıxış edəcək? Qarabağ, Sabah, Neftçi yoxsa Qəbələ? Bu barədə fikirlərinizi mütləq şərhlər bölümündə yazın. Fikirləriniz bizlər üçün olduqca maraqlıdır. Qeyd edim ki, növbəti verilişimizdə həmin fikirləri səsləndirəcəyik.